Красота, сбили, сбили, блядь. Ukrayna hərbiçiləri İzyum istiqamətində düşmən təyyarəsini vurublar. İki pilot katapult edə bilib. Hazırda pilotların axtarışı həyata keçirilir. Bu barədə sonuncu Black Post Telegram kanalı məlumat verib. Ukrayna silahlı qüvvələri İzyum istiqamətində düşmən təyyarəsini vurub. İki işğalçı katapult edib. Onların sonrakı taleyi məlum deyil. Məlumatda belə deyilir. Telegram kanalında yerləşdirilən videoda operatorun vurulan təyyarəni göstərərək vurduq, yanır, nə gözəl deməsi eşidilir. Daha sonra katapult edən iki paraşütçü görünür. Красота, сбили, сбили, блядь. Горит, горит. Ой, красота. На, нахер. Два парашюта.